Hesablama Palatasında elan edilmiş daxili müsahibədən müvəffəqiyyətlə keçmiş Nəsir Sadıqov qurumun aparat rəhbəri vəzifəsinə təyin edilib. Report bu barədə quruma istinadən xəbər verir. Məlumatı görə Sadıqov Hesablama Palatasında əmək fəaliyyətinə 2009-cu ildən başlayıb. 2016-cı ildən isə Hüquqi Təminat və İnsan Resursları şöbəsinin müdiri vəzifəsində çalışıb. O, yeni vəzifəsində bir qədər əvvəl pensiyaya çıxan Məhəmmədəli Süleymanov أبا زيليّاب